Hayır, ben de sayımı doldum ki keçiz eysen. Rahatlı geldim ki. Dedim x6 keçsin, ben de o böğrüne gizlene gizlene keçiziyem. Neyse gedim de hemen neyse. Cazı olar keçim ben. Zakaz gecikirik. Geldi galiba, gördüm. Ne olacak? Yok, vurmaz. Ha? Vurmaz, vurmaz. Vursa... Kim? Kabahtan gelen de. Değil o motoru vurur. Yok da ne oldu? Koşuk etrafta alayım ben vuracağı. Yola tıra bak. O heste indi boştu da keçebilir ama. Keçim de onu da. Buyur kardeş. Keçid var orada, kaşaya keçid. Ay can. Canım yok, nömrə bir dəyək əzi yedikdir. Yox deyə, pulu. Bu yoxunda bıraşlar qoyarlar, get dəyəkdir, kəs qoyarlar. Qırılmayıb ki, rəyş. Əzi 2 gündür. Vurub düzəldərəm, problem yoxdur. 15 manat. Salam aleykum, yorulmayasınız. Nə? Hə, bildim də, mən də gəlmişəm də dayı. 53-cü blok. Daha iyi maşın gelin arkadan. Ben hadi kaleska sözle. Ooo. GTA'da kimi her zaman istediğim. Oho. Kaldır kaldır yedek. Düş düş, tren kaldır gedek. Yoktu. Olmadı ki. Gedecek diye gül kimi. Bunun kabağı boş olsaydı polun tullanmak olardı. Səbirli ol qardaşım. Motosikletdi salamatı. Aa, nə qəşəng spoilerdi bu. Əsir ey qardaş, boşdu axı. Bu maskeni qoya bilərik. Bu qırılmır bu qardaş. Yellər bu yumşaqdı axı. Bu yumşaqdı bu, dayanır burada, qalır burada sürətdə. Hətta özümlü don da. Xeyirli olsun, mübarəkdir qardaşım. Özü satılır, qəşəng yığıb qaqaş. 1.6 motor. 1.6 idi. Kareya. Kareya, ola, fişu. Kareya, gördün, gələ. Bu plakatı almışam da mən. Birazdan orada yol şamal reklamı olacaq təkcə. Darıxma, birazdan yol şamal reklamı olacaq orada. Sürey biraz kamağan day. Ağa sağlığa kismet. Maksimal speed nedir bunlarda? 240. Sen nesi sürmüşsən? 160. İndi harada? Böyle şorun şadesinde. Ha diyecektim bu profkada sen 160 sıkmış azı al alacaksın. Sağlığa kismet kagaç. Mənim maskedin eyni boyda deyik. Ha? Abi bir dana ara qazı ver də buna, ara qaz.
Yo sana kaşen sesi var, salid ne? Ay aman! Yanasan, yanasan bala! Yanasan. Yavaş yavaş, yavaş yavaş örgənizə sür. Çətin döyüş, yəni bu elementar bir şey deyil. Salam dayı. Bir daha mı zəhmət olsun, sağ eləyə bilərsiniz keçin? Çıxın belə sağa. Hə? Yooo, bir daha mı sağa vur keçin? Bana yavaş neydi? Azad niyə verim sən? Gedir deyə gözü. Sağ ol. Sağ ol dayı zəhmət. Dedim çıxacaq üstümə dayı. Əmi salam. Sən baxsan bura. Sən baxsan qardaşım. Bir yetim uşaqdır. Bunun ürəyi bir nəticə eləyisi. Götürsə ola. Sağ ol qaqaş. Açır qabağa aparım bu fermi. Çao! Nə eləmişsən? Nə eləmişsən? Kuma səndə belə, əzi də belə eləmişsən. Axsaqqal, görsən gələb, sürürsən qabağa. O bilməyib də. Özdən kofir, de bir var cavan uşaq ola. İndi təzə. Adam öyrənir, təzə. Ha. Yorulmuyorsan, bunu sürürsən. Bunu sürürsən. Bu texnikanın. Atepo. Vəriyot zarodin. Sağ ol abi. Köhnələr başqadır da. Burada diyor ahal kaldı. Bize tutsun maşını. Değsin maşını sorun. Size dayan. Yola çıxarsın oradan sürər. Hə, Voltun işi yüzük sahibi bax, zakazı yoxdur axı Voltun. Hə. Zakaz var da elə onu deyirəm də məndə. Var. Hə. Niyə yoxdur? Nəfəsim kəsildi. Düşüb kömək eləmək istəmirlər. Hamısı ilişib qalıb. Allahım da olsun. Rahatçılıq axtarırlar. Öpürəm. Başqa? Öpürəm. Var olasan. Sən nə deyə bilərsən? Heç ya, can sağlığı. Sən bu kurğun axsaqqalısan da. Axsaqqalı sözü. Öpürəm. Yorulmuyas. Davay. Bir dənə... 100%. Öpürəm. Bizim Kemal. Yolsuz Kemal. Öpürəm. Bu o videolarda olur. Başına vursak gidip de kelle.